Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Rusiyaya işgüzar səfəri iyulun 20-sində başa çatıb. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin dəvəti ilə Rusiyaya işgüzar səfərə getmişdi. Moskvanın Vnikova 2 beynəlxalq hava limanında Prezident İlham Əliyevi Rusiya Xarici İşlər Nazirliyinin müavini Andrey Rudenko və digər rəsmi şəxslər qarşılayıb. Azərbaycan Respublikasının Prezidenti ölkə başçısı ilə Rusiya Federasiyasının Prezidenti Vladimir Putin arasında görüş geçirilib. Görüşdə bir sıra məsələlər müzakirə olunub. Hacıqabul rayonunda payti satan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Hacıqabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan rayon sakini 51 yaşlı İsmail İsmailov saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı narkotik maddə olan metamfetamin aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi açılıb və araşdırma aparılır. Gürcistanın Marneuli rayonunun Yuxarı Saral kəndində qətl törədən 1992-ci il təvəllüdlü şəxs saxlanılıb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Həmin şəxs ağırlaşdırıcı hallarda 2 və daha çox ailə üzvünün qəsdən qətlə yetirilməsində və ağırlaşdırıcı hallarda 2 və ya daha çox ailə üzvünün qətlində cəhddə ittiham olunur. Onu 16 ildən 20 ilədək və ya ömürlük həbs cəzası gözləyir. İstintaqla müəyyən olunub ki, saxlanılan şəxs iyulun 21-inə keçən gecə keçmişdə baş verən münaqişə zəminində 1994-cü il təvəllüdlü keçmiş həyat yoldaşı və onun atası, 1994-cü il təvəllüdlü keçmiş həyat yoldaşı və 1969-cu il təvəllüdlü onun atasını öz evlərində odlu silahla qətlə yetirilib. Yaralanan şəxslərsə qadının anası və qardaşıdır. Onlar xəstəxanaya çatdırılıb və həyatları təhlükədə deyil. Qətli törədən şəxs isti izlərlə insidentdən bir neçə saat sonra saxlanılıb. Polis odlu silahı maddi sübut kimi müsadirə edib. Mingəçevir şəhər polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz saxlanılan odlu silah soruşturmasının aşkarlanaraq götürülməsi istiqamətində uğurlu əməliyyat tədbiri həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə şəhər sakini Xətayi Rüstəmovun qanunsuz olaraq odlu silah gizlətməsi barədə polis şöbəsinə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirəsalınmaz tədbirlər nəticəsində həmin şəxs özünə məxsus Niva markalı avtomobillə şəhər ərazisində hərəkətdə olarkən saxlanılıb. Onun idarə etdiyi avtomobilə baxış keçirilən zaman oradan lüləsi və qundağı kəsilmiş ov tüfəngi aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi başlanılıb və əməliyyat istintaq tədbirləri davam etdirilir. Azərbaycan Respublikası Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin göstərişinə əsasən azad edilmiş ərazilərdə dislokasiya olunan bölmələrin hər tərəfli təminatı, qoşun xidmətinin təşkili və sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı həyata keçirilən tədbirlər davam edir. Müdafiə Nazirliyindən verilən məlumata görə döyüş növbətçiliyi və qoşun xidmətinin yüksək səviyyədə təşkili, eləcə də şəxsi heyətin məişət şəraitinin təmin edilməsi məqsədi ilə Xocavənd rayonu ərazisində müasir avadanlıqla təchiz olunmuş modul tipli 2 yeni hərbi hissə istifadəyə verilib. Qeyd edək ki, komplekslərdəki xidməti otaqlar, kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqları, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Hərbi birliyi komandiri general-mayor Mayıs Bərxudarov yeni hərbi hissənin açılışı və Qurban Bayramı münasibəti ilə Ali Baş Komandanın və Müdafiə Nazirinin təbriklərini şəxsi heyətə çatdırıb. Onlara xidmətlərində uğurlar arzulayıb. Mərasimdə xidmətdə fərqlənən bir qrup hərbi qulluqçuya qiymətli hədiyyələr təqdim edilib. Azad olunmuş digər ərazilərimizdə yeni hərbi hissələrin tikintisi planlı şəkildə davam edir.
Gürcüstanda Amerika Birleşmiş Ştatları ilə birlikdə Çevik Ruh 2021 çoxmillətli hərbi təlimlər keçirəcək. İyulun 26-sında start götürəcək təlimlər avqustun 6-sına dək davam edəcək. Amerika Birleşmiş Ştatları ordusunun mətbuat xidmətinin məlumatına əsasən hərbi manevrlərdə 15 müttəfiq və tərəfdaş ölkə Gürcüstan, Estoniya, Almanya, Latviya, Litva, Polşa, Rumıniya, İspanya, Türkiyə, Ukrayna, Böyük Britaniya, Amerika Birleşmiş Ştatları, Kanada, İtaliya və Azərbaycandan 2500-ə yaxın hərbi heyət iştirak edəcək. Təlimlərin keçirilməsində məqsəd Amerika Birleşmiş Ştatları, Gürcüstan, müttəfiqlər və regional tərəfdaşların hərbi qüvvələrinin hazırlığının və qarşılıqlı fəaliyyət səviyyəsinin yüksəldilməsidir. Çevik Ruh 2021 təlimləri komanda qərargah çöl şəraitində keçiriləcək və batalyonlar səviyyəsində atış tapşırıqları icra olunacaq. Təlimlərdə iştirak edəcək Amerika Birləşmiş Ştatları texnikası artıq Gürcüstana çatdırılıb. Qeyd edək ki, Çevik Ruh hərbi təlimləri Gürcüstanda 2011-ci ildən etibarən Amerika Birləşmiş Ştatları və NATO ilə əməkdaşlıq çərçivəsində hər il keçirilir. Türkiyənin Aerokosmik Sənaye Qurumu olan Baykar'ın rəhbəri Selçuk Bayraktar istehsal ediləcək yeni döyüş təyyarəsi barədə açıqlama verib. O bildirib ki, yeni təyyarənin sürəti səs sürətinə yaxın olacaq. Bundan sonraki layihəmizin prototipləri isə səsin sürətindən çox olacaq. Növbəti layihəmizi supersonik qabiliyyətə malik formada istehsal edəcək. Pilotsuz hücum təyyarə sistemi layihəmizin konseptual dizayn görüntülərini ilk dəfə paylaşırıq deyə o əlavə edib. Qeyd edək ki, Türkiyənin Aerokosmik Sənaye qurumu olan Baykar'ın rəsmi Facebook hesabında bu barədə paylaşım edilib. Xatırladaq ki, Türkiyənin arsenalına qatacağı müasir texnologiyalı aerokosmik təyyarə, silah-sursat və avadanlıqları Milli Texnologiya Həmləsi proqramı çərçivəsində hazırlanmaqdadır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimal var. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 25-28, gündüz 35-39 dərəcə isti, Bakıda gecə 26-28, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 752 mm civə sütununla 749 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində cənub küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-28, gündüz 35-40, bəzi yerlərdə 42-44 dərəcə isti olacaq. İyulun 22-sindən 24-ü gündüzədək əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlər də intensiv olacağı və dolu düşəcəyi ehtimal var. Qərb küləyi ara bir güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimal olunur. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.